Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hava ilə bağlı xəbərdarlıq. Leysan olacaq, şimşək çaxacaq Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabürt bulacağı, gecə və səhər yarımadanın bəzi yerlərində yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yarımadanın bəzi yerlərində leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı var, gündüz hava əsasən yağmursuz olacaq. Şimal qərb küləyi 12-15 əməs, cənub şərq küləyi 8-13 əməs sürətlə əsəcək. Havanın temperaturu gecə 6-9 isti, gündüz 12-15 isti olacaq.